Qardaşlıq ölkədə baş verən təbii fəlakət bizi nə qədər sarsıtsa da, hadisənin baş verdiyi ərazidə əzizləri olan Azərbaycanlılar daha çox sarsıtdı. Xüsusilə də Türkiyədə təhsil olan tələbələrimizin valideynlərini. Günlərdir ürəyi səksəkədə olan valideynlərdən biri də Gədəbəy rayonunun İnəkpoğan kənd sakini Mübariz Cəfərovdur. Onun iki qızı övladı qəhrəman Maraşda təbii fəlakətə şahidlik edib. Qızlarımla, yəni Öncə 2 gün boyunca heç bir əlaqə qura bilmədim. İlk Bəli, ilk dəfə televiziyada görsəm. Bəli, ilk dəfə televiziyada gördüm ki, e, zəncirli olub və yerdən salamat çıxdıqlarını hiss etmirdim. Davat onları görənəcəm. Necə əlaqə qurdu səfiriə dediniz nə? Bəli, sonra mən səfiriə onlar harda qaldığını öyrəndim. Dedilə də biz buradan çıxa bilmirik, bizə kömək lazımdır. Təbi fəlakətlərdən əziyyət çəkən bacımdan Şaley Cəfərova yaşadığını film kimi nəql edir. Ayn 6-sı zəlzələ oldu. Saat 4:17 idi. Belə bacım məni oyandırdı. Gözləğmə açanda gördüm, vəziyyət həqiqətən çox pisdir. Divarlar uçub üst otaq bizim üzərimizə uçmağa başlayıb artıq. Bacımla birlikdə bir az gözləyəndən sonra zəlzələnin biraz dayanmasını çölə çıxmağa çalışdıq. İşıqlar yanmırdı, piləkanlar yox idi. Bacımla birlikdə kömək eləməyə, kömək eləməyə sinərdə yığışqırmağa başladıq. 2 gün dövlətin bizim üçün ayırdığı, afadın ayırdığı toplama qərizlərdə qaldıq bacımla birlikdə. Orda hər şeylə təmin olunurduq. Hava soyuq olsa belə hər şey bizim üçün eləməyə çalışırdı. Qəhrəmanmaraşın öz əhalisi bizim üçün də çalışırdı orda. 2 gün orada qaldıqdan sonra səfirlikimizə çöldəki insanların telefonu sayəsində məlumat verdik. Qəhrəmanmaraş Universitetinin Sağlıq Elmləri Fakültəsinin 4-cü kurs tələbəsi Gülşən Cəfə bacısından heç də azgerkin vək yaşamayıb. Hətta bacısı Jalənin öldüyünü güman edib. Normalda bacım yanımda idi, mənim Maraşdaydıq. Ayın 6-sı saat 4:17-də radelərində deprem oldu bizim bölgədə və mən o vaxt bacımla birlikdə biz yatırdıq. İkinci zəlzələ olan vaxt oyandıq. Artıq biz oyandığımızda hər yer uçmuşdu. Hər şey, yəni evimiz, ətraf çox pis vəziyyətdə idi. Kəmlan Əskiparalı, Rüfət Tağıyev, Elgiz Abdurrahmanov, Dünya TV